Həşər gülər. İndi isə təmbələnin uzunluğunun tapılması düsturunu isbat eləyəcəyik. Tapaq ümumiyyətlə. O necə tapılır görəsən? Onu alaq. Birinci xassəmiz nədir bitsin? Seni x-ə böləndə anda nə bilirik? Y-ə. Bu xassədir. Bunu da isbatını sizə verdik. İkinci ildə təmbələni tapmağa çalışaq. Nə ilə tapacaq? O mediana da oxşuyur. Siz medianın da isbatını öyrənərsiniz inşallah. Bax, mən bura bir, tutaq ki, bir betta bucağı deyirəm. Onda bura nə olurdu? Kosinüsler teoremi keçmişik sizə. Bir bucağa görə kosinüsler teoremi yada düşürdü. Bax, bunun üçün yazılıq S'nin kvadratı bərabərdir. X'in kvadratı plus T'nin kvadratı çıx 2X vurulsun T vurulsun kosinüs alfa. Betta daha doğrusu. Bu oldu kosinüsler teoremi. O üç bucağı. Sonra keçirik bura. Bu üç bucağı da kosinüsler teoremi yazırıq. İndi onun için necə yazacaq? A kvadratı bərabərdir. T kvadratı üstə gəl Y kvadratı çıx 2 vur T vur Y vurulsun kosinus 180 çıx betta. Yadca salın. Kosinuslarda nə qayda vardı? Mənfi idi. Çünki qonşu bucaqların nə idi? Kosinus əks olurdu. Mənfi idi. Yəni əslində buradan mənfini silib belə yazıq da həyib yoxdur. Bunu belə yazıq. Plus 2 vur T vur Y kosinus nə? Beta. Bax, bunu aldım. İndi biz buradan T'ni tapmalıyıq. Və betanı əlavə eləmişik ora. Beta verilmir. Betanı biz neyinəmişik? Əlavə. Ona görə beta orada yox olmalıdır. Necə yox eləyək? Sistem kimi düşünürük. Və baxırıq ki, burada bunu mən nəyə vursam? Y-ə vursam hər tərəfi. Bunu da X-ə vursam. Buraları bunların eyni olur. O tənlərsində tərəf-tərəfə toplama üsulu var ya, vurursan, toplayırsan, islah geçsin ha. Ona görə Y-ə vururam ki onu. S vur Y kvadrat, S kvadrat vur Y, bərabərdir. X kvadrat, Y plus Y T kvadrat, çıxsın 2X, Y T kosinus beta. Aşağını X-ə vururam. Məqsədim, oradakı betanın getməyidir. Burada danır 2 T, Y, X, kosinus, beta. İndi bunları tərəf-tərəfə toplayıram tənlər sistemi kimi. Onlar qoy silah geçsin. Bunda nə alırıq? S kvadrat vur Y plus A kvadrat vur X bərabərdir. T kvadratın buradan çölə çıxar. Plus nə alınır? X, Y-i çölə çıxar. X plus Y alınır. Bax, bunlardan X, Y-i çölə çıxar. İndi buradan köçürdün. İndi uşaqlar, bax, bura bir yerdə fikir verin. Bax, buradan da bizim bu xassəmiz var. Buradan A vurulsun X nəyə bərabərdir? S vurulsun nəyə bərabərdir? Y-ə. Ona görə nə edirsiniz? Buradan məsələn bunu Y-in əvəzinə, gəlin belə yazıq hələ, S-Y yazın, bunu yazın S, plus bunu da yazın A vurulsun AX. Bax, deməli AX-in əvəzinə mən nə yaza bilərəm burada? Baba, bu AX-in əvəzinə. S-Y yazaram, görə hələ nə olacaq? Buradakı S-Y də qalsın. Buradakı S-Y-in yerinə AX mi yazıq? AX yazıq. AX vurulsun. Burada nə olur? S. Onda bu tərəfdən mən AS-ni çölə çıxartsam. Buradan göstərim. AS-ni çölə çıxartsam. Deməli, qalır X plus Y. Bu tərəfdə də T kvadratı vur X plus Y-dir. Burada da X, Y vur X plus Y-dir. Hər tərəf X, Y-ə bölsəm, yekunda belə bir düstur alıram. T kvadratı bərabərdir. A vurulsun S, çıxılsın X vur Y. Əslində, rahatdır. İspat bir yazısını gedir.